Mama, hamıda telefon var sinifdə. Nə olar mənə də telefonu alın da. Hə, telefon. Mənim balam, gəl belə edək. Mən özümə təzə telefon alacağam. Özüm kimi də sənə verəcəm, yaxşı? Ha, doğrudan məndə də telefon olacaq. Nə yaxşı. Amma sizin deyəsən mənə telefon almaq fikriniz yoxdur. Ha? Cavid məktəbə 3 dənə telefondan gəlir, məndə heç bir dənəsi də yox. Hə, telefon, telefon. Gəl belə edək. Mən özümə birazdan təzəsini alacağam. Sənə də özüm kimi verəcəm, yaxşı? Yox, nə köhnə? Özün istifadə elə köhnəsini. Mənə təzəsini alın. Hə, istəmirsən? Yaxşı. Bəs nə istəyirsən? Mən Honor Magic 7 Pro-nu istəyirəm, ancaq onu. Honor Magic, hə, yaxşı. Bəlkə babanın telefonunu sənə verək, nə deyirsən? Yox, atamın telefonunu istəmirəm. Honor Magic 7 Pro-da AI portret kamerası var, AI təcrübəsi var və güclü batareya var. AI? AI nədir mənim balam? Özdə, özdə. Batareyası da çox güclüdür. Həm də qara qrafit rəngində istəyirəm. Həm də qara qrafit rəngində istəyirəm. Hə, qara qrafit. Yaxşı, yaxşı balam, alarıq, narahat olma. Alarıq. Get. Yes.